Əvvəlcə tədbir iştirakçıları tərəfindən ümummilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzülüb, xatirəsi ehtiramla yad olunub. Sonra görüşdə qeyri-neft sektorunun inkişafında Bərdə rayonunun potensial imkanları müzakirə edilib. Rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev, regionların sosial-iqtisadi inkişafı, dövlət proqramları çərçivəsində görülən işlər, həyata keçirilən layihələr barədə məlumat verib. Görüşdə çıxış edən Daxili İşlər Naziri Ramil Usubov, 2014-2018-ci illərdə regionların sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının ikinci ilinin yekunlarına həsr olmuş konfransda Prezident İlham Əliyevin verdiyi tapşırıqlar barədə danışıb. Nazir qeyd edib ki, dövlətimizin başçısı konfransdakı nitqində regionların inkişafı ilə bağlı məsələlər nəzərə alınmaqla mövcud vəziyyəti dərindən təhlil edərək bu istiqamətdə konkret vəzifələr müəyyənləşdirib. Bu vəzifələrə əsasən qeyri-neft sektorunun inkişafı üçün əlverişli mühit yaradılması, bank maliyyə sektorunun sağlamlaşdırılması, maliyyə bazarında tarazlığın yaranması və əhalinin milli valyutaya etimadının bərpa edilməsi, dövlət orqanlarında struktur islahatlarının aparılması, süni qiymət artımının qarşısının alınması, sosial təminat sahəsində məqsədyönlü işlərin görülməsi daxildir. Çıxış edən sahibkarlar pambıqçılığın inkişafı, tikiş fabriki iri istehsal müəssisələrinin işə salınması, heyvandarlığın və digər kənd təsərrüfatı sahələrinin inkişafı ilə bağlı təkliflər veriblər. Şəmistan Fikrətli, Şamxal Cəlloğlu, Loğma İsmailov, Dünya TV.